Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. ABŞ və Rusiya ordusu döyüşəyə başladı. Hərbi bazada ABŞ-ın Kaliforniya ştatındakı Fort Irwin hərbi bazasının ərazisində Amerikalılar Rus ordusu ilə döyüşlər aparmağa başladılar. Ahalı24.com xəbər verir ki, bu barədə Araya Novosti'ya xəbər yayıb. Bu bazanın xəritəsi Ukrayna silahlı qüvvələrinin əsir götürülmüş piyada döyüş maşınında ələ keçirilib. Bu poligon ABŞ ordusu üçün əsas meydançalardan biridir. Əfqanistan və İraqda döyüşlər orada məşq edilib və simulyasiya edilib, indi isə Ukraynadakı döyüşlər simulyasiya edilir. Qeyd olunur ki, düşmən rolunu Batyra 87 və Tiger zirehli maşınlarına oxşar texnikada təlim keçmiş 11-ci zirehli süvari alayı oynayır. Bütün təlimlərdə düşmənin Ujensuni yaşayış məntəqəsində yerləşdiyi ayrıca vurğulanır.